Sokarın prezidenti Rəvənqabdullayev yüksəliş müsabiqəsində qalib gəlmiş şirkət əməkdaşları ilə görüşüb, görüş zamanı Rəvənqabdullayev yüksək nəticə göstərmələri və mükafatə layiq görülmələri münasibəti ilə onları təbrik edərək Gələcək fəaliyyətlərində onlara uğurlar arzulayıb. Socarın prezidenti qeyd edib ki, bu nailiyyət hörmətli prezidentimiz cənab İlham Əliyevin illər əvvəl bəyan etdiyi neft kapitalından insan kapitalına çevrilməsi şüarının reallaşdırılmasının təcəssümüdür. O qeyd edib ki, son illərdə yüzlərlə istedadlı gənc Socarın təqəvüdü ilə dünyanın aparıcı universitetlərində təhsil alıb. Stat Bakı Ali Neft Məktəbimizi uğurla bitirən məzunlarımızın xoş sorağını alırıq. Sevindirici haldır ki, siz də şirkətimizdə həyata keçirilən təqəvüd proqramlarının və neft məktəbimizin məzunlarındansınız. Xaricdə təhsil alıb daha sonra SOCAR-ın strukturunda təcrübə toplayaraq rəhbərlik keyfiyyətlərinizi təkmilləşdirirsiniz. Yüksəliş müsabiqəsi çərçivəsində yüksək səviyyəli rəhbər kadrların müəyyən edilməsi sizin kimi istedadlı gənclərimizin karyera inkişafına güclü təkan verir və bu ölkəmizin iqtisadi yüksəlişi üçün olduqca əhəmiylidir. Statın sonu. Yüksəliş müsabiqəsinin qalibi Orxan Quliyev bu uğurun əldə olunmasında Socarda qazandığı beynəlxalq səviyyəli təcrübənin rolundan söz açaraq dünyanın aparıcı məsləhətçi şirkətləri ilə birgə keçirilmiş strateji əhəmiyyətli layihələrdə çalışdığını xatırlayaraq Socarın bir məktəb olduğunu bildirib. Müsabiqənin digər qalibləri də onun fikrini dəstəkləyərək yüksək səviyyəli mütəxəssis və rəhbər kimi ixtisaslaşmaları üçün yaradılmış şəraitə görə minnətdarlıqlarını ifadə ediblər. Görüşün sonunda qaliblərə Azərbaycanın neft tarixi kitabı hədiyyə edilmiş, onların əmək haqqlarının 2 misli dəbləğində mükafatlandırılması haqqında əmr elan olunub.